bağlı doğrudan çətin səfər idi. Həqiqətən ki, Gəncə baxmayaraq ki, çempionatda hər zaman hansı yaxşı komanda olub, Gəncə səfər həmişə ağır səfər olub. Baxmayaraq ki, indiki komanda vəziyyəti qədər yaxşı deyil. Amma istənilən rəqib burada yəni ki, çətinlik çəkir, xal itirmək, yəni ki, xal itirmək şansı daha çoxdur. Biz də bilirdik, oyun çətin olacaq, baxmayaraq ki, yəni bir çoxları kəpəzi zəif, yəni ki, rəqib hesab edilər. Amma əsas olan qələbə idi, bizim üçün önəmli olan 3 xal idi, öndə səbahəli qələbə qazanmışdır. Bir cəhərdə vəzifimiz yenidən yaratmış istəmişdir. İnşallah bu oyunu oynadıb, yaxşı hazırlaşıb, Sumqayədən daha bir çətin oyunumuz var. Yəni, Sumqayə da bizim əsas rəqiblərimizdən biridir, tədmin cədvəlində. İnşallah ki, səbirlə yəni, yaxşı hazırlaşıb, oyunda da 3 xal qazanmaq istəyirik. İşə xəqiqətən futbolçada özünə inan, həm məhz cəhətdən, həm yəni, hər cəhətdən futbolçada artıq hiss olunur ki, inkişaf edirlər. Yəni, bunu davam elətdirməli. Hələ 3 oyun var, hələ qarşıda da qışa kimi oyunlarımız var, çətin oyunlardır. Minimum yəni, vəzifəmiz bu mövsümün sonu kimi maksimum yəni, xal yığmalıyıq. Bazardan özdə yəni, yuxarı pillərə qalxmalıyıq. Qələbə hər zaman özünə inamı artırır. Məncə artıq 3 oyun qələbə qazanırsa, artıq 4-cü oyunda bunun davamı gəlməlidir. Elə komanda olmalıyıq ki, sırf məsələn 1-2 oyun udub, sonra xal itirən bir komanda olmaq istəmirik. Hər zaman iddialı, necə ki, bundan əvvəl Neftçi hər zaman iddialı olur. Turnir cədvəlində hər zaman düşlükdə qərarlaşan komanda olur. İstəyir əvvəlki Neftçini qaytaraq, çünki rəqiblər də artıq Neftçiyə qarşı həm hörmətlə, həm də ki, güclü rəqib kimi yanaşsınlar. Oyunun qolla bağlı açıq, oyundan qabaq bizim tərcüməsinin ad günü idi, Zuqarın ad günü idi. Oyun hansı başlandı, ona dedim ki, bir inşallah sənə ad günü hərəkət edəcəm, qol vurub. Qismət elə olur ki, qol vurdum. Amma nədənsə həmişə stadionların açılışında fərqlənməyə bacaram. Tofiq Bəhrəmov açılışında da bəlkə fərqlənmişdim. Baksilarinin açılışında da fərqlənmişdim. Bu gün də baxmayaraq ki, stadion köhnədir, amma otoritəyi yenilənmişdi, açılış üçün baxırlar. Demək ki, qismətimdə hər zaman açılış oynanda fərqlənməyə. Hər zaman önce ümidliyəm, bəlkə bacardığım qədər zədəm olmasa, zədələnməsəm, özümə yaxşı fikir versəm, əlbəttə ümidim sona qədər, karyeramın sona qədər. Yeni həyat yaşamaq istəyirəm. Düzdür, Neftçi mənim üçün çox doğma bir klubdur. Mən burada böyümüşəm. Bəlkə mənim futbolçu kimi yəni yetişməyimdə, yaxşı futbolçu olmağımda əlbəttə Neftçinin əvəzsiz yəni, rolu var. Və mən bunu heç vaxt anmıram. Yenidən bura qayıtmışam, doğma evimi qayıtmışam. Hər kəsə doğrudan mənə çox yaxşı qəbul edir. Həm azarkeşlər, həm ki, klubdakı bütün hər bir kişisi. Və mən də bunların qarşısında